Zeynep, uşaqlıqda nəyi daha çox istəmsən onu ala bilməmsən. Hələ də o sənin qəlbindədir. Ala bilməmişəm. Yox, almışam. Əslində almışam. Bu son dönəm, yəni artıq işləməyə başladığım dönəmlərdə oldu. Ailədə sıxıntılar olanda evdə çətinliklər var idi. Mən amma hər zaman onu düşünürdüm ki, mən böyüyəndə bu həmən bu yoxluq ki var ha bu. O şey mənim heç vaxt evimdən əksik olmayacaq. Mən onu düşünürdüm. Nə idi o? O nə yoxluq idi, nə əskiklik idi? Nə əslində istəmirdim demək, istəmərəm demək. Yemək qıtlığı? Hə. Biz hansı qidanı ala bilmirdiniz? Yəni çörək də çox çətin idi. Ət ala bilmirdik. Biz həmişə mən işləyirdim. Amma yəni belə deyim də çatdıra bilmirdim. Çünki üstümdə yəni yük çox idi. Həmişə baxırdım, deyirdim ki, keçirdim də. Deyirdim mən böyüyəndə el eləyəcəm ki, mənim evimdən ətəksi olmasın. Və mən hal-hazırda ona görə həyatımdan məmnunam ki, biz ət yeməsək də mən sevmirəm əti. Amma ət yeməsəm də heç vaxt evimdən əksik olmur. Və o sıxıntı çəkdiyim dönəmlərdə paltar geyinə bilmirdim. Kimsə paltarını geyinirdim. İşləyirdimsə də ala bilmirdim. Və vaxt gəldi, hə, mən bir paltarı həm orta məktəbə geyinirdim, həm musiqi məktəbinə geyinirdim, həm də işə geyinirdim. Yəni, mən gün ərzində bir neçə saat yuxu yatırdım ki, mən istədiklərimi eləyə bilim. Və zaman gəldi də elədim, bir çox arzularımı yerinə yetirdim. Bir çox həyatım məndən etdiyi o tələbləri yerinə yetirdim.